Hörmətli xanım nazir, hörmətli nümayəndə heyətinin üzvləri, dəyərli media nümayəndələri, xanımlar və cənablar. İlk olaraq mən Belçika Krallığının xarici işlər, Avropa işləri, xarici ticarət və federal mədəni institutlar naziri xanım Həccə Əl-Həbib Həbibi və onun rəhbərliyi etdiyi nümayəndə heyətini Azərbaycanda salamlamaq istərdim. Bugün biz xanım nazirlə həm təkbətək formatda, eyni zamanda geniş tərkibli görüşümüz zamanı Azərbaycan və Belçika Krallığı arasında ikitərəfli münasibətlər, Azərbaycanla Avropa İttifaqı arasında olan münasibətlər və layihələr, eyni zamanda regional məsələlər ətrafında fikir mübadiləsi aparmaq imkanına malik olduq. Çox tərəfli platformalarda ölkələrimiz, o cümlədən Birləşmiş Millətlər Təşkilatı və onun təsisatları, ATƏT, Avropa İttifaqı, Avropa Şurası və s. təşkilatlar çərçivəsində də faydalı əməkdaşlıq həyata keçirirlər. Bugünkü görüşümüz əsnasında iki tərəfli münasibətlər kontekstində biz iki tərəfli iqtisadi əlaqələrimiz barədə fikir mübadiləsi apardıq. Azərbaycanda 18 Belçika şirkəti fəaliyyət göstərir və 2022-ci ildə ölkələrimiz arasında ticarət dövriyyəsi təxminən 80 milyon ABŞ dolları olmuşdur. Bu il bəlli bir artıma baxmayaraq, hesab edirik ki, bu dövriyə ölkələrimiz arasında olan mövcud potensialı əks etdirmir. İnvestisiya həcminə baxdıqda Belçikadan Azərbaycana qoyulmuş investisiyaların həcmi təxminən 120 milyon ABŞ dolları təşkil edir. Azərbaycandan Belçikaya qoyulmuş investisiyaların həcmi təxminən 250 milyon ABŞ dolları həcmindədir. Biz o cümlədən bugünkü müzakirələrimiz kontekstində Azərbaycanla Avropa İttifaqı arasında bir sıra sahələrdə strateji əməkdaşlıq barədə fikir mübadiləsi apardıq. Burada təbii ki, Azərbaycan Respublikasından həm ənənəvi olaraq, həm son illər ərzində Avropa İttifaqının və üzv ölkələrin enerji təhlükəsizliyində Azərbaycanın artan rolu, bu sahədə bir sıra yeni icra olunan layihələr və perspektivlər barədə fikir mübadiləsi apardıq. Görüş kontekstində o cümlədən Cənubi Qafqazın və Azərbaycanın Avropa qitəsi ilə Avropa qitəsində yerləşən ölkələrlə Mərkəzi Asiya və üzü şərqə doğru digər böyük ölkələr və bazarlarla nəqliyyat kommunikasiya bu bölgənin nəqliyyat kommunikasiyalarda artan rolu və Azərbaycan Respublikası ilə Avropa İttifaqı arasında bu sahədə aparılan əməkdaşlığın xüsusi önəmi qeyd olundu. Şərq-Qərb orta dəhlizi və onun artan rolu barədə danışarkən, o cümlədən yeni vəziyyətin yaratdığı imkan və belə olan təqdirdə Zəngəzur dəhlizinin də Şərq-Qərb orta dəhlizin yeni bir istiqaməti və şaxələnməsi kimi də rolu tərəfindən xanım nazirin diqqətinə çatdırıldı. Eyniliklə, ölkələrimiz arasında digər sahələrdə parlamentlərarası əməkdaşlıq, humanitar sahə, təhsil, mədəniyyət, turizm sahəsinin də böyük perspektivləri mövcuddur. Hörmətli xanımlar və cənablar, bugün keçirdiyimiz görüşlər əsnasında biz təbii ki, regional məsələlər ətrafında geniş fikir mübadiləsi apardıq və tərəfindən post-münaqişə dövründə 2020-ci ildə ölkəmiz tərəfindən Ermənistanın hərbi işğalına son qoyulduqdan sonra və ərazi bütövlüyümüz təmin edildikdən sonra bölgədə yaranmış yeni imkanlar barədə və o istiqamətdə Azərbaycan dövlətinin baxışları xanım nazirin diqqətinə çatdırıldı. Bu istiqamətdə təbii ki, ən vacib istiqamətlər kontekstində
Ermənistan-Azərbaycan arasında sülh müqaviləsi ətrafında gedən danışıqlar, sülh müqaviləsinin istiqamətində atılan addımların məhz Azərbaycan liderindən təşəbbüsü olması, 2022-ci ildə sülh müqaviləsinin özəyini təşkil edən 5 baza prinsipindən təşəbbüskarının məhz Azərbaycan Respublikası olması və 2022-ci ilin oktyabr ayında danışıqların birinci raundunda məhz Azərbaycan tərəfində sülh müqaviləsinin ilkin layihəsinin hazırlanması və təqdim olunması Azərbaycan tərəfindən edilməsi diqqətə çatdırıldı. Vacib məqam ondan ibarətdir ki, hazırki dönəmdə işğal faktına son qoyulandan sonra beynəlxalq hüququn norma və prinsiplarına uyğun şəkildə ölkələrin qarşılıqlı olaraq ərazi bütövlüyünə və suverenliyinə hörmət əsasında yalnız sözdə və bəyanatlarda deyil, o cümlədən real danışıqlarda prosesin irəliləməsi önəm kəsb edir və Azərbaycan tərəfi bu istiqamətdə bütün zəruri addımları atır. Təbii ki, biz post-münaqişə kontekstində hal-hazırda gedən proseslər barədə danışarkən digər istiqamətlərdə də aparılan danışıqlar və layihələr barədə fikir mübadiləsi aparıldı. Bu kontekstində tərəfindən üçtərəfli bəyanatda nəzərdə tutulduğu kimi və Ermənistan tərəfindən götürülmüş öhdəliklərə uyğun olaraq nəqliyyat kommunikasiyalarının açılması, Azərbaycanın qərb bölgələri ilə Azərbaycanın Naxçıvan Muxtar Respublikası arasında kommunikasiyaların açılması Ermənistanın öhdəliyi bir daha diqqətə çatdırıldı və bu istiqamətdə 2 il yarım gedən danışıqlar istiqamətində bəlli bir irəliləyişlər olmasına baxmayaraq, hələ də Ermənistanın qeyri-konstruktiv mövqeyi bu istiqamətdə tam nəticəni əldə etmək imkanını yaratmamışdır. Delimitasiya prosesi barədə hörmətli həmkarıma məlumat verdim və diqqətinə çatdırdım ki, 30 ilə yaxın olan bir müddət ərzində iki qonşu ölkə arasında delimitasiya prosesinə ümumilikdə başlamaq imkanları mövcud deyildi və belə bir mövcud imkanların olmamasının əsas səbəbi Ermənistanın işğalçı siyasəti və Azərbaycan ərazilərinin o cümlədən 400 kilometrə yaxın Azərbaycan-Ermənistan sərhədinin işğal altında saxlanması idi. Və məhz 44 günlük vətən müharibəsi nəticəsində bu işğala son qoyulandan sonra artıq delimitasiya prosesinə də start vermək imkanları yaranmışdı və məhz Azərbaycan tərəfinin təşəbbüsü ilə 2022-ci ildə iki dövlət tərəfindən delimitasiya prosesinə aparılması üçün müvafiq komissiyalar yaradılmış və bu istiqamətdə bir sıra görüşlər keçirilmişdir. Azərbaycan tərəfi bu prosesin daha sürətlə getməsini və burada aydınlığın olmasının tərəfdarıdır. Yenə də beynəlxalq hüququn norma və prinsiplarına uyğun şəkildə. Azərbaycan Respublikasının Azərbaycan ərazisində yaşayan erməni əsilli vətəndaşlarının Azərbaycanın siyasi, iqtisadi, sosial sahələrinə reinteqrasiya prosesində olan baxışı ilə bölüşdüm həmkarımla. Eyni zamanda Azərbaycan dövləti tərəfindən bu istiqamətdə atılan konkret addımlar, xüsusi nümayəndənin təmin edilməsi, həmin nümayəndə tərəfindən Qarabağ İqtisadi Regionuna gedərək orada birinci görüşün keçirilməsi, növbəti görüşün isə deməli Azərbaycanda yerləşən digər şəhərlərdən birində keçirilməsi təklifinin dəfələrlə edilməsi və Azərbaycanın bu dialoqa açıq olması bir daha diqqətə çatdırılmışdır. Hesab edirik ki, bu proseslərdə, qeyd olunan proseslərdə və xüsusi olaraq son sadalığın prosesdə Ermənistan tərəfi maneçiliklər bu prosesə törətməməlidir və belə bir maneçilikləri biz bir tərəfdən kifayət qədər aqressiv ritorikada görürük və eyni zamanda Azərbaycan ərazisində hələ də üçtərəfli bəyanatın şərtlərinə tamamilə zidd bir şəkildə
qanunsuz silahlı birləşmələrin Azərbaycan ərazisində çıxarılmaması bu sahədə olan ən böyük təhdid və təhlükədir ki, bütün bu müddət ərzində bu Ermənistan tərəfindən dəstəklənmişdir. Ermənistan tərəfindən bu qanunsuz əməllər davam etdirilir. Həm silah sursatların verilməsi, Ermənistan vətəndaşlarının həmin qanunsuz silahlı birləşmələrdə iştirak etməsi və qanunsuz silahlı birləşmələrinin Ermənistan birbaşa Ermənistan büdcəsindən maliyyələşdirilməsi faktları da bunlar bəllidir və açıq mənbələrdən də bunları görmək olar. Mən fürsətdən istifadə edərək eyni zamanda ölkəmiz üçün ən vacib prioritetlər sırasında olan və uzun müddət ərzində işğal altında olan ərazilərdə aparılan bərpa quruculuq işləri barədə məlumatlarla bölüşdüm. Burada olan dağıntıların miqyası 9 şəhərin və 300-dən çox yaşayış məntəqəsinin yer üzündən demək olar ki, silinməsi faktına hörmətli həmkarımın diqqətini çatdırdım. Bu sahədə olan ən ciddi təhdidlər sırasında davam edən mina təhdidləri və Ermənistanın bu sahədə də tamamilə qeyri-konstruktiv bir yanaşmasıdır ki, bu proses ən böyük bərpa quruculuq işlərindən də təbii ki, vacib və önəmli olan günü bugün də Ermənistan tərəfindən basdırılmış bu minalar vətəndaşlarımızın, insanlarımızın həyatını almaqda davam edir və ümumilikdə 300-dən artıq insan bugünkü günə kimi 44 günlük vətən müharibəsindən sonra mina qurbanları olub. Bütün bu çətinliklərə, bütün bu təhdidlərə baxmayaraq, Azərbaycan dövləti həmin o əraziləri yenidən qurmaq əzmindədir. O bölgələri nəinki ölkəmizin, regionun ən inkişaf etmiş yaşayış məntəqələrinə çevirməkdə qətiyyətlidir və biz böyük qürur hissi ilə deyə bilərik ki, qısa müddət keçməsinə baxmayaraq, artıq Zəngilanda, Tərtərdə, Laçında, Füzuliyə bizim məcburi köçkünlərimizin qayıdışı başlamışdır. Yaxın zamanlarda həmin o yaşayış məntəqələrinə, eyni zamanda Şuşaya, Ağdama da məcburi köçkünlərimizin qayıdışı davam edəcək və hər növbəti ay və il biz Qarabağımızda daha çox keçmiş məcburi köçkünlərimizi tamamilə yeni bir şəraitdə görəcəyik və bu ən böyük arzumuzdur. Bizim müzakirələrimiz kontekstində eyni zamanda son zamanlar Laçın Xankəndi yolu ətrafında cərəyan edən proseslər, bu sahədə fikir mübadiləsi aparılmışdı. Tərəfimdən həmkarıma həm məsələnin mahiyyəti son 2 il yarım müddət ərzində 2023-cü ilin aprel ayını mən nəzərə tuturam 2 il yarımlıq müddət ərzində deyərək həmin Laçın-Xankəndi yolundan Ermənistan tərəfindən qanunsuz istifadə halları və Azərbaycanın çoxsaylı çağırışlarına və müraciətlərinə baxmayaraq bu qanunsuz əməllərin davam etməsi faktları və istiqamətləri barədə məlumat verilmişdir və nəhayət Azərbaycan öz suveren hüquqlarından istifadə edərək 2023-cü ildə Laçın sərhəd buraxılış məntəqəsinin təsis edilməsi və bununla da keçidin şəffaf və qaydalara uyğun bir formada həyata keçirilməsinə start verildi. Bundan sonraki dönəmdə bunu həzm edə bilməyən Ermənistan bir sıra hərbi və siyasi təxribatlara bu yolu tutmuşdur və bütün bunlara baxmayaraq Azərbaycan dövləti tərəfindən konstruktiv adımlar atılmaqda davam edir. Keçid məntəqəsi günü bugün də fəaliyyəti həyata keçirir. Bu istiqamətdə həm Qızılxaç Beynəlxalq Təşkilatının müraciəti əsasında hər iki istiqamətdə keçidlər var. Eyni zamanda biz görürük ki, son günlər ərzində Rusiya sülh məramlı kontingent tərəfindən olan müraciətlər əsasında yenə də yerli sakinlərin keçidi həyata keçirmişdir. Humanitar yükün gətirilməsi istiqamətində Ermənistan tərəfi siyasi manipulyasiyalar xəttini tutmuşdu. Burada məqsədli şəkildə beynəlxalq humanitar təşkilatlar və ilk olaraq təbii ki, mən Qızılxaç Beynəlxalq Təşkilatı nəzərə tuturam.
həmin təşkilat tərəfindən Qarabağ bölgəsində həyata keçirən əməliyyatlara məhdudiyyətlərin tətbiq edilməsi və Azərbaycanın legitim olaraq təklif etdiyi Ağdam-Xankəndi və digər alternativ yolları məqsədli şəkildə bloklanması, onlara qarşı çıxması, yollara beton plitələrin düzməsi kimi elementlər tamamilə qəbul edilməzdir və hesab edirik ki, bu beynəlxalq hüququn norma və prinsipləri ilə ziddiyyət təşkil edir. Mən eyni zamanda siyasi manipulyasiya instrumenti olaraq Ermənistan tərəfindən müxtəlif beynəlxalq platformalarda bu məsələnin siyasətləşdirilməsi cəhdləri barədə bizim diskussiyamız oldu və bu istiqamətdə mən bəzi detallara da hörmətli həmkarımın diqqətini cəlb etdim və onların sırasında bu yaxın zamanlarda Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasında aparılan müzakirələrə diqqəti çatdırdım və orada əsas bir çox üzv ölkələr tərəfindən səsləndirilən fikirlərə diqqəti cəlb etdim və bu fikirlər sırasında qırmızı xətlə keçən istiqamətlərdən birincisi ondan ibarətdir ki, humanitar yardımın siyasətləşdirilməsi yol verilməzdir və bu tamamilə Azərbaycan mövqeyi ilə üstə düşür və bir tərəf ki, humanitar yardımın yalnız bir yol vasitəsilə qəbul etməyə hazırlığını bildirir, digər yollardan humanitar yardımın qəbul etməsinə imtina edir. Məhz bu humanitar yardımın və humanitar əməliyyatların siyasətləşdirilməsidir, hansı ki, Ermənistan bu istiqamətdə addımlar atmağa cəhd göstərir. Digər bir qırmızı xətlə gedən fikir ondan ibarətdir ki, demək olar ki, əksər ölkələr Azərbaycanın Ağdam-Xankəndi yolundan istifadə və imkanlarını çox müsbət qarşılamışlar. Ancaq bununla yanaşı olaraq Ağdam-Xankəndi yolunun və yaxud da ki, Qarabağ bölgəsinə gedən yolların birinin o birisinə alternativ olmaması fikirlərini səsləndirmişlər. Mən ona da aydınlıq gətirmək istərdim ki, bu yanaşma da tamamilə Azərbaycan dövlətinin siyasətinə və mövqeyinə uyğundur. Məhz Azərbaycan tərəfi konkret hansı bir yoldan danışmır. Müxtəlif yolların istifadə edilməsi həm Ağdam-Xankəndi yolunun, eyni zamanda Laçın yolunun da istifadəsindən danışır və beynəlxalq aktorlar tərəfindən səsləndirilən bu fikir də tamamilə bizim mövqeyimizdə öz əksini tapır. Və nəhayət, yəqin ki, qırmızı xətlə keçən üçüncü vacib məqam bütün dövlətlər tərəfindən məsələnin həlli istiqamətində dialoqa çağırış idi və mən onu da qeyd etmək istərdim ki, məhz bu kontekstdə Azərbaycan dövləti artıq mən bunu dəfələrlə qeyd etdim və bir daha təkrarlamaq istərdim ki, məhz dialoqun keçirilməsi, xüsusi nümayəndəyin təmin edilməsi, həmin xüsusi nümayəndə tərəfindən birinci görüşün keçirilməsi və ikinci görüşə də dəvət həyata keçirilib və hesab edirik ki, belə bir dialoqdan yayınma qarşı deməli yerli erməni sakinlərinin özünü onların nümayəndələri kimi təqdim edən insanlar tərəfindən qeyri-konstruktiv bir yanaşma kimi qiymətləndirilməlidir və təbii ki, biz bunu çox səhv istiqamət və addım kimi qəbul edirik. Ümumilikdə onu qeyd edə bilərdim ki, qeyd olduğu kimi həm iki tərəfli əsasda, həm regional məsələlər kontekstində eyni zamanda Azərbaycan Respublikası ilə Avropa İttifaqı arasında olan əməkdaşlıq perspektivlərimiz barədə hörmətli həmkarımla faydalı fikir mübadiləsi apardım. Mən hesab edirəm ki, belə səfərlər, birbaşa üzbəüz danışıqlar, onlar olduqca önəmlidir və onların davamlı olmasını biz faydalı hesab edirik və arzulayırıq. Bir daha burada mən ilkin çıxışma sona çatdıraraq sözü məmnuniyyətlə xanım nazirə vermək istərdim. Merci. Monsieur le ministre, je tiens tout d'abord à vous remercier pour votre hospitalité et l'occasion qui m'est donnée de vous rencontrer ici à Bakou. Nous nous étions rencontrés, nous l'avons évoqué il y a presque un an et nous nous rencontrerons certainement encore en marge de l'Assemblée générale des Nations Unies. Et
Même si nous avons eu différentes occasions de nous rencontrer, entre autres lors de contacts internationaux via l'OSCE, aussi au sommet de l'OTAN où vous êtes convié régulièrement, ça faisait 8 ans qu'un ministre belge des Affaires étrangères ne s'était plus rendu à Bakou. Donc je suis particulièrement heureuse d'avoir l'occasion. Gəlin ölkənizə, gözəl ölkənizə səfər edim və sizinlə birbaşa söhbət aparım və keçmiş tarixi məsələləri bir daha müzakirə edim. Əslində bilirəm ki, bu işlər ümumiyyətlə müxtəlif səviyyələrdə aparılır. Birincisi, biz iki ölkəmiz arasında münasibətləri müzakirə etdik və biz istəyirik həmin əlaqələr dərinləşsin. Biz iki tərəfli siyasi münasibətləri xüsusilə də qeyd etdik. Və bu yaxın yaxınlarda əlbəttə Brüsseldə olmuşdur. Daha sonra isə əlbəttə ki biz ticarət, ticari mübadilələr və investisiyalar sahəsinə toxunduq. Xüsusən də tikinti sahəsində, səhiyyə sahəsində bilirik ki Belçikanın məsələləri var. Ölkənizdə onlar fəaliyyət göstərir və biz istərdik ki Belçikanın burada işgüzar dairələri daha yaxşı şəkildə təmsil olunsun. Və burada biz həmçinin uşaq səhiyyə ocaqları üçün biz bəzi tibbi avadanlıqların təchiz edilməsi ilə məşğul olmuşuq. Hesab etdik ki, bugünkü görüş bizim bütün mübadiləsi aparmaq üçün müxtəlif məsələlərlə bağlı müzakirələr aparılması üçün gözəl bir fürsət oldu və əslində biz əvvəlcə olduğu kimi biz Azərbaycandan olan bu əlaqələrimizi daha da dərinləşdirmək istəyirik. Cənab Nazir, mənim bu dəfəki səfərimin bir sıra digər səbəbləri də var və biz öz dərin narahatlığımızı Qarabağ və Dağlıq Qarabağ regionunda olan gərginliklə bağlı olan bu narahatlığımızı bildirdik və mən sizə təşəkkürümü bildirirəm ki, siz həm birbaşa mənimlə, həm bütün nümayəndə heyəti ilə birgə həmin münasibətlərlə bağlı, həmin vəziyyətlə bağlı fikirlərinizi bildirdiniz. Biz bilirik ki, siz də Ermənistanla dayanıqlı sülhün əldə olunması üçün çox səylər göstərirsiniz və artıq çox uzun müddət çəkən bu münaqişəyə son qoyulsun. Bilirəm ki, bir çox qurbanlar olubdur. Mən elə bir həftə öncə Ararata mənim həmkarıma, Ermənistanın Xarici İşlər Nazirinə bildirdim ki, tarixi bir fürsətdir. Biz bu çətinlikdən çıxmalıyıq və buna görə də diyaloqdan yararlanmaq, faydalanmaq lazımdır. Və biz bu məsələyə çox böyük həssaslıqla yanaşırıq və dedim, həm orada, həm burada bu həm cəsarəti, həm öhdəlikləri səmiyyətlə qəbul edilməsini tələb edəcək. Görürsünüz, bütün bu elementlər göz qarşısındadır və onlar sizin əlinizdədir. Və səmimi şəkildə bəyan edirəm ki, tarixi bir fürsətdir. Siz bütün xalqlara, həm Ermənistan, həm Azərbaycan xalqına dayanıqlı sülhü gətirə bilərsiniz. Əlbəttə ki, Azərbaycanın ərazi bütövlüyünə hörmətlə yanaşılmalıdır və saxlanılmalıdır. Və mən bunu qeyd etdim. Həm Ermənistanın, həm Azərbaycanın rəhbərləri bunu bəyan etdilər. Onlar qeyd etdilər ki, hər iki ölkənin suverenliyi, ərazi bütövlüyü buna hörmətlə yanaşılmalıdır və biz də öz tərəfimizdən bunu sadəcə yalnız dəstəkləyə bilərik ki, bu mənim bugün buraya etdiyim səfərin əsasını təşkil edir. Sülh təşəkkülünü tapsın. Daha sonra isə biz danışıqlarımızı müxtəlif formatda da aparılır. Charles Michel Avropa İttifaqının Şurasının rəhbərin vasitəçiliyi ilə bu danışıqlar gedir və mən sizin indi bu bəyanatınızı mən yüksək dəyərləndirdim ki, siz də buna çox diqqətlə yanaşırsınız və əslində bu səfərlər bir dinamika yaradır. İndi isə biz yerlərdə əməkdaşlığı davam etdirməliyik. Bir-birimizin arasında bu bir estafet olaraq bu işi aparmalıyıq. Mən öz tərəfindən qeyd etmək istəyirəm ki, birgə məhz icra komitəsi bununla bağlı dövrü olaraq toplantıları keçirilir və bu komitə bizim tərəfimizdən yaradılıbdır ki və hər zaman bir irəliyiş olduğu zaman biz bunları dərhal qeydə alırıq və öz tərəfindən sizin qarşınızda təsdiq edə bilərəm ki, Brüssel
Avropa İttifakında vacib bir sizin tərəfdaşınız olaraq istərdik ki, qeyd edək ki, Laçın dəhlizi ilə hər hansı bir məhdudiyyətlər olmasın. Bu məhdudiyyətlər, ümumiyyətlə çıxışın məhdudlaşdırılması bu fayda gətirmir. Bu ümumiyyətlə imkanları daraldır. Bəlkə də bununla bağlı hər hansı bir həll variantı tapılsın. Çünki bu əslində həm sülhün bərqərar olmasına xidmət edə bilərdi və biz əslində belə olmayanda bu həm mülki əhalinin, qadınların, uşaqların, ahılların, yaşlıların məhz həyatını sual altına çəkir. Buna görə də həmin dəhliz vasitəsilə azad şəkildə insanların yer dəyişməsi vacibdir və ona görə də Azərbaycan hesab edirik ki, belə bir məsuliyyəti yanaşma ilə bu məsələyəni təmin edə bilər və əslində hər iki tərəfdə, hər iki tərəf bunu da yüksək dəyərləndirərdi. Mən sizi, öz tərəfimdən sizi əmin edirəm ki, bundan sonra da Brüssel diplomatik və siyasi təmaslardan irəli gələrək öz səylərini tam şəkildə davam etdirəcək və çalışacaq ki, dayanıqlı sülh bərqərar olsun. Cənab Nazir, qeyd edirəm ki, sizin ölkənizə səfəriniz bu mənim ümumiyyətlə regional səfərimin çərçivəsində baş tutur və biz Avropa İttifaqında gələn il yanvarın 1-dən sədrlik edəcəyik. Buna görə biz sizi əmin edirik ki, biz Avropa İttifaqında Azərbaycanı vacib tərəfdaş hesab edirik və Avropa İttifaqı bu baxımdan üzərinə düşən öhdəliklərə çox diqqətlə yanaşır. İstərdik ki, tərəfdaşlığımız bundan sonra daha da inkişaf etsin, daha genişlənsin və Azərbaycan ilə Avropa İttifaqı arasındakı bu əməkdaşlıq, bu işbirliyi daha geniş olsun. Biz enerji sahəsindəki olan əməkdaşlığa gəldikdə qeyd edirik ki, sizin ölkəniz çox önəmli rol oynayır və biz görürük ki, siz yardımınızı göstərirsiniz ki, biz digər bir təchizat yollarından asılığımızı azaldaq və əlbəttə ki, biz istərdik ki, bununla bağlı enerji sahəsində olan əməkdaşlıq, xüsusən də bərpa olunan enerji mənbələri sahəsindəki əməkdaşlığımız daha da genişlənsin. Belə bir mürəkkəb geosiyasi münasibətlər baxımından tərəfdaşların bir-birinə dəstək verilməsi çox vacibdir. Bu baxımdan mən səmimi qəlbdən öz təşəkkürümü Azərbaycana bildirirəm ki, Azərbaycan da Ukraynaya yardımını çatdırıb və çatdırır və bilirik ki, sizin şəxsi iştirakınız ümumiyyətlə, Ukraynanın bərpa səylərində də sizin iştirakınız çox vacibdir. Biz də öz tərəfimizdən məmnuniyyətlə qeyd edirik ki, Ukraynadakı bugün, xüsusən də məktəblər, məhz Azərbaycanın ayırdığı yardımı hesabına bəziləri məhz bərpa olunubdur və hesab edirik ki, Azərbaycan və Avropa İttifaqı məhz tərəfdaşlığında öz prioritetləri sırasında insan hüquqları, demokratik məhz dəyərlərin qorunması və hüquqi dövlətin daha da möhkəmləndirilməsi sahəsində işləməlidir. Biz bunu davamlı şəkildə edəcəyik. Yekun olaraq, hörmətli Ceyhun, biz hər zaman sizinlə apardığımız açıq və səmimi diyaloğu yüksək dəyərləndirmişik və bundan sonra da tərəfdaşlığımızı davam etdirmək əzmindəyik ki, və istərdik ki, əməkdaşlığımız istiqamətləriniz daha da çox olsun və mən əminəm ki, biz belə bir ruhda, belə bir mühitdə gələn illər ərzində davam edəcəyik. Təşəkkür edirəm. Çox az sayda sual qəbul etmək məcburiyyətindəyik. Mətbuat nümayəndələrindən xahiş olunur ki, sualları verərkən özlərini təqdim etsinlər. Buyurun. Buyurun, Yalçın mənim. Yalçın Əliyev, First News informasiya gəldi. Xanım Nazirədir sualım. Son 30 il ərzində, təxminin yəni 30 il ərzində Azərbaycan torpaqları işğal altında olan zaman
Belçika tərəfdən, yəni ki, heç bir mənalı belə dəstək Azərbaycanın ərazi bütövlüyünə, suverenliyinə bir mənalı dəstək ifadə olunmamışdı. Həmçinin post-münaqişə dövründə də. Amma ki, biz Ukrayna, Moldova, Gürcüstan kontekstində fərqli bir mənzərəni müşahidə edirik. Yəni, fərqli yanaşma. Bu fərqlilik nə ilə bağlıdır? Yəni, onun əsasında nə durur? Təşəkkür edirəm. Should I answer immediately? In French? Je comprends et... Mən anlayıram sualınızı. Mən Ceyhun'la bu məsələni müzakirə etdim və başa düşürəm sizin Azərbaycan xalqının bu illər ərzində məyusluğunu. Amma biz gələcəyə doğru baxmalıyıq. Hesab edirik ki, bizim prioritetimiz belə bir çətin vəziyyətdən çıxmaqdır. Yəni, bu dağıntılar, bu müharibə dövründən çıxmaq, dayanıqlı sülh, sabitlik yaratmaq, bu əslində həm Azərbaycana, həm Ermənistana, həm ümumiyyətlə bütün dünyaya lazımdır. Mən əlbəttə ki, anlayıram ki, 30 il ərzində nə baş veribdir. Amma 30 il keçibdir. İndi isə biz gəlin yaxşı bir jestlə seçilək. Sizin uşaqlarınız, övladlarınız, mən sizi həmin bu jestinizlə sizi xatırlayacaq ki, yəni tarix var, tarix olubdur. Ümumiyyətlə, tarixdə biz görmüşük ki, bir çox müharibələr olub, münaqişələr olub, amma buna baxmayaraq yenə də bu və digər bölgədə dayanıqlı sülhün qurulması mümkün olub. Ona görə burada müxtəlif formatlar ola bilər, diskusiyaların, müxtəlif çərçivələri ola bilər və yenə də düşünürük ki, bu həm xalqın, adi insanların həyatının asanlaşdırılmasına xidmət etməlidir ki, xüsusən də söhbət ondan gedirsə ki, o insanlar ki, hansılar ki, həmin bu müharibənin ilk qurbanları olub. Bəli, artıq indi biz qərar qəbul etməliyik ki, necə etməliyik ki, onların bu ağrı əzabları yüngülləşsin. Ayxan mənim, jurnalistə keçməmişdən öncə mənim bir əlavəm olacaq bundan bağlı, etiraz etmirsiniz sən. Mənim bir əlavəm olacaq, verilən suala və onun cavabı ilə bağlı olaraq, Xanım Nazir qeyd etdi ki, Azərbaycan tərəfinin, Azərbaycan cəmiyyətinin 30 il ərzində bizim ərazi bütövlüyümüzlə bağlı olan məsələlərə bir sıra ölkələr arasında nümayiş etdirilmiş ikili standartlarla bağlı Azərbaycan tərəfinin məyusluğu başa düşüləndir. Ancaq Xanım Nazirin tövsiyəsi ondan ibarət oldu ki, biz keçmişə deyil, gələcəyə baxaq. Ümumilikdə, mən 100% ola bilsin ki, haradasa razı olmasam da belə, ancaq gələcəyə baxış tövsiyəsini düzgün hesab edirəm. Və bununla bağlı mənim bir qeydim olacaq və xüsusi olaraq xanım nazir qeyd etdi ki, Yanvar ayından etibarən Belçika Krallığı Avropa İttifaqına sədirlik edəcək və mən bu sədirliklə bağlı öz ən xoş niyyətlərimi və bu sədirliyin uğurlu olmasını arzu etmək istərdim. Ancaq bununla da belə bir sıra önəmli məsələlərlə bağlı, o cümlədən Belçikanın sədir funksiyalarını yerinə yetirərək və bu sözləri yalnız Belçika Krallığına aid deyil, bir sıra digər Avropa İttifaqı üzv ölkələrinə də aiddir. Bizim istəyimiz gələcəyə baxış olaraq, istəyimiz və gözləntimiz ondan ibarətdir ki, ən azı növbəti dövrlərdə, növbəti illərdə biz çox istərdik ki, ölkəmizə qarşı ikili standartların şahidi olmayaq. Biz bilirik, Avropa İttifaqının bir sıra ölkələri deyək ki, separatçılığın təşviq olunmasına nə qədər həssas yanaşırlar. Və biz bu həssaslığı həm Avropa ölkələri üz ölkələr daxilində, hansısa bir ərazilərdə separatçılıq baş qaldıranda
ona qarşı hansı addımlar və hansı sərt qərarlar və bəyanatlar verilir. Eyni zamanda burada tamamilə düzgün qeyd olundu ki, bir sıra digər coğrafiyalarda da, o cümlədən keçmiş postsovet məkanında da separatçılıq bir sıra bölgələrdə olub, ona qarşı bir mənalı, belə demək olarsa, net bir yanaşma və mövqeyin sərgilənməsini biz şahid olmuşuq. Və biz də istərdik ki, Azərbaycan Respublikasının həyata keçirdiyi hansısa bir addımlar və siyasətlə bağlı olaraq buna dair rəy və fikir bildirməmişdən öncə Avropa İttifaqından olan həmkarlarımız məsələnin mahiyyətinə bir qədər detallı varsınlar. Onun mahiyyətini başa düşsünlər. Bəzi hallarda Ermənistan tərəfindən təqdim olunan siyasi manipulyasiyalar, separatizm meyillərinin təşviq olunmasını, humanitar məsələlər donu altında təqdim olunması belə asanlıqla Avropalı partnerlarımız tərəfindən qəbul olunmasın. Ən azından bu bizim bir istəyimizdir. Bu istək nə qədər baş tutması realistdir yoxsa yox, düşünürəm ki, yaxın gələcək bunu göstərir. Təşəkkür edirik, Cənab Nazir. Növbəti sual. Oui, bonjour, Nicolas Barras de l'agence de presse Belga. Justement, à propos de la question du Haut-Karabakh. Dağlıq Qarabağdan bağlı olan suala gəldikdə, siz İrəvanda olduğunuz zaman siz bir bəyanat verdiniz həmin münaqişə ilə bağlı. Siz orada humanitar vəziyyəti qeyd etdiniz, amma eyni zamanda qeyd etdiniz ki, hər iki ölkənin ərazi bütövlüyü məsələsi də var. Siz bunu necə daha təfərrüatlı şəkildə izah edərdiniz bu bəyanatınızı və həmçinin sizin Prezident Əliyevlə də məhz bununla bağlı təmasınız olmalıdır. Bu haqda nə deyərdiniz? Mən sualınızı düzgün başa düşdümsə və burada güman edirəm ki, heç bir tərcümə xətası yoxdur. Mənim cavabım ondan ibarət ola bilərdi ki, humanitar məsələ, humanitar mövzu insanların, əhalinin gündəlik həyatına təsir edən məqamlar, onlar önəmlidir və hər bir məsuliyyətli beynəlxalq aktor və Azərbaycan Respublikası məhz belə siyasət sərgiləyən bir ölkədir. Bunu təbii ki, öz siyasətinə çox yüksək tutur. Və məhz bundan irəli gələrək Azərbaycan Respublikasının bütün atdığı addımlar və təklifləri ondan ibarətdir ki, humanitar istiqamətdə, humanitar vəziyyət istiqamətində pisləşmələr olmasın. Və Azərbaycan Respublikasını bir yol əvəzinə bir neçə alternativ yolların təklifini verən bir ölkə. Həmin o təklifi şəffaf şəkildə beynəlxalq humanitar təşkilat vasitəsilə çatdırılmasını təmin edən və təşkil edən bir dövlət məhz öz funksiyalarını anlayaraq, başa düşərək bu şəraiti yaradır. Və ona görə burada həmin o ünvanlar və müraciətlər düzgün olmalıdırlar və kimlərsə özlərini yerli əhalinin nümayəndələri elan edən insanlar, onlar destruktiv və məsuliyyətsiz yanaşmalara yol verməməlidirlər, insanları girov saxlamamalıdırlar, həmin bu müxtəlif alternativlərə imkan verməlidirlər və bununla göstərməlidirlər ki, burada həqiqətən də heç bir qeyri-məqbul siyasi gündəlik yoxdur. Çünki burada biz humanitar məsələləri siyasi manipulyasiyalardan ayırmalıyıq. Azərbaycanın sərgilədiyi mövqe, alternativlər beynəlxalq humanitar təşkilatların daha geniş ərazidə fəaliyyəti və məhz belə bir şərait Qızılxaç Beynəlxalq Komitəsinə yaradılıb və bu bizim beynəlxalq bu bizim humanitar sahədə yanaşmamızdır. Ölkələrin suverenliyinə hörmət dedikdə isə biz təbii olaraq bütün əməliyyatların ölkəmizə giriş, çıxış, o cümlədən humanitar
təşkilatların fəaliyyətinin ölkənin qanunvericiliyinə uyğun şəkildə həyata keçirilməsini nəzərə tuturuq. Və mən düşünürəm ki, bunu Azərbaycan deyil, istənilən öz ərazi bütövlüyünə və öz suverenliyinə hörmət edən istənilən dövlət bu siyasəti həyata keçirir. Biz bunu deyək ki, Laçın nəzarət keçid məntəqəsi kontekstində deyir isə, bunun da çox aydın şəkildə misalı var. 23 aprel tarixində həmin nəzarət keçid məntəqəsi qurulandan sonra minlərlə insanlar hər iki istiqamətdə şəffaf şəkildə keçid məntəqəsindən keçərək həmin o keçid məntəqəsindən istifadə ediblər. 2 aya ərzində həmin nəzarət keçid məntəqəsi heç bir məhdudiyyət olmadan fəaliyyət göstərib. 2 aydan sonra siz bilirsiniz ki, orada Ermənistan tərəfindən hərbi təxribat olmuşdu. Bizim sərhədçimiz yaralanmışdır. Daha sonra beynəlxalq humanitar təşkilatı hətta nüfuzuna xələl gətirərək həmin o konvoylar qaçaqmalçılıq məqsədləri üçün istifadə olmuşdur və təbii ki, Azərbaycan dövləti də öz suveren hüquqlarından istifadə edərək qanunvericiliyin aliliyini təmin edir və bundan sonra da edəcəkdir. Ancaq qeyd olunduğu kimi hesab edirik beynəlxalq partnerlər tərəfindən olan çağırışlara uyğun şəkildə humanitar yardımların siyasətləşdirilməsi yol verilməzdir. Ona görə müxtəlif alternativlər onlar işləməlidir və bu hər hansı bir deyək ki, şübhə mövzusu ola bilməz. Təşəkkür edirik. Sonuncu sualı qəbul edirik. APA informasiya agentliyindən Zümrüd Paşayev. Buyurun. Zümrüd Paşkin, APA İnformasiya Agentliyi. Öncə təşəkkür edirəm imkan üçün. Mənim sualım Azərbaycanlı nazirədir. Deməli, bugün Ermənistan Başnaziri Nikol Paşinyan hökumət kabinetinin iclasında müəyyən məsələlərə toxunub. O bildirib ki, Azərbaycan tərəfinə rəsmi Yerevan sülh sazişinə dair yeni təkliflər paketini göndərib. Bununla bağlı fikrinizi öyrənmək istərdim. Bir də həmçinin o bugünkü çıxışında digər məsələlərə də toxunub ki, Azərbaycan tərəfi Bakı və Xankəndi arasında dialoqa manikilik törədir. Həmçinin Laçın yolunun bir tərəfli açılması, yalnız Ermənistana doğru açılması ilə bağlı ki, Azərbaycan tərəfinin belə bir niyyəti var. Yəni, bu fikirlərlə bağlı şərhiniz nədən ibarət? Təşəkkür edirəm. Təşəkkür edirəm sualınıza görə. Bu şərhlərlə bağlı mən aşağıdakıları bildirmək istərdim. Sülh sazişi ətrafında danışıqlar, siz anladığınız kimi bu bir prosesdir. Proses mürhəli müxtəlif mərhələlərdən ibarətdir. Proses əsnasında fiziki görüşlər olur. Bəzi hallarda həmin o fiziki görüşlər bir neçə günlük danışıqlar olur. Orada tərəflər mövqelərini çatdırırlar. Daha sonra elə bir ki, əlavə işlənmə prosesi artıq hər bir tərəf öz ölkəsinə qayıdanda davam edir və sonradan şərtlər mübadilə edilir. Şərtlərin mübadilə edilməsi bu da prosesin tərkib hissəsidir. Mən bir maraqlı tendensiyanı qeyd etmək istərdim ki, və burada sizə bəlkə də ola bilsin ki, bunun hansı bir elementlərini indiyə kimi demişəm. Bir qayda olaraq, Ermənistan tərəfi Azərbaycan tərəfindən göndərilmiş şərtləri 30 gündən 60 gün arasında özündə saxlayır təxminən. Bu çoxdur, yoxsa azdır, mən bunu şərh etmirəm. Ola bilsin ki, onlar üçün hansısa bir mövqeyi formalaşdırmaq üçün 60 gün vaxt lazımdır. Orta hesabdan 30 gün 60 gün ərzində və həmin o müddət ərzində Azərbaycan tərəfi heç zaman bunu hansısa bir alət kimi, bunu artıq biz şərhlərimizi göndərmişik, Ermənistan tərəfindən bunu gözləyirik. Bir qayda olaraq biz buna xüsusi diqqət yetirmirik. Çünki bu prosesin tərkib hissəsidir, bizim üçün son nəticə vacibdir və lazımdır. Ancaq Ermənistan tərəfi maraqlı məqam ondan ibarətdir ki, şərhlərini göndərən kimi bir qayda olaraq bir gün, iki gün, üç gün ərzində dərhal mətbuata çıxıb və biz artıq Azərbaycan tərəfinə şərhlərimizi göndərdik kimi böyük belə anonslar və başlıqlar edirlər. Baxmayaraq ki, Azərbaycan tərəfi orta hesabla Ermənistan tərəfindən dəfələrlə az vaxt
özündə saxlayır bu şərtləri. Ancaq bu günləri Ermənistan tərəfi və Ermənistan baş naziri düşünürəm ki, növbəti bir rekorda imza atıb. Çünki bir qayda olaraq onlar belə elanları 2-3 gündən sonra mı edirdilər? Bu günləri isə mən sizə onu bir fakt olaraq deyə bilərəm ki, şərtlərin növbəti paketini bizə göndərəndən 40 dəqiqə sonra onlar mətbuata bununla bağlı böyük bir açıqlamalar verdi, hansılara ki siz də deməli burada qeyd etdiniz. Mənə görə bu hansı tərəfin prosesə nə qədər ciddi yanaşdığını və kimin sözün əsr mənasında nəticədə maraqlı olduğunu, kimi isə daha çox belə başlıqlar, siyasi bəyanatlar etməyə üstünlük verdiyini düşünürəm ki, əyni şəkildə nümayiş etdirir. Mən bu məsələ ilə bağlı bundan artıq şərh verməyəcəm. İkinci mövzu Bakı-Xankəndi deməli, diyaloğu ilə bağlı olaraq. Mən burada artıq bizim mətbuat konferansımız zamanı bir neçə dəfə açıq şəkildə bunu qeyd etmişəm. Azərbaycan tərəfini burada diyaloğu dəstəkləməməkdə ittiham etmək üçün şəxsin həqiqətən də çox zəngin bir fantaziyası olması gərəklidir. Çünki bu da yenə açıq şəkildə və göz qabağındadır. Azərbaycan nümayəndəsini müəyyən edib, nümayəndəsini göndərib, birinci görüş baş tutub, bundan sonra növbəti görüşə dəvət var və bu dəvət təkrarlanıb. Bu dəvətin qəbul olunub-olunmaması bu artıq o dəvət ünvanlanan insanlara aiddir. Ermənistan baş nazirinə bu mövzunun bilavasitə aidiyyəti yoxdur. Ancaq Ermənistan baş naziri bununla bağlı şərtlər verirsə, bu onun hüququdur, şərtlərini verə bilər. Biz də təbii ki, onun qeyd etdiklərini şərh edə bilərik. Onda burada nəinki Azərbaycan tərəfi hansısa bir qeyri-konstruktiv. Orada biz bunu hətta qeyd etmişik. Avqust ayının əvvəlində bu istiqamətdə də razılıqlar əldə olunmuşdur. Və yerli ermənilərin nümayəndələri təsdiqi də vermişdilər. Azərbaycanın müəyyən etdiyi şəhərdə görüşün keçirilməsi ilə bağlı razılıq da var idi, təsdiq də var idi və deyək ki, Ermənistan siyasi rəhbərliyinin bu barədə xəbəri yoxdursa, burada bir gizli fakt deyil, biz onu da qeyd edə bilərik ki, onu da müxtəlif bəhanələrlə konkret olaraq avqust ayının 5-də görüşə gəlməli olan adamın səhhətində problemlərin olması ilə bağlı əsaslandıraraq həmin o görüş uzadıldı. İndi bütün bunlardan sonra kimsə Azərbaycan tərəfini görüşün keçirilməsində qeyri-konstruktiv bir yanaşmada ittiham etmək istəyirsə, artıq onun öz işidir, ancaq təbii ki, bu reallıqdan uzaqdır. Və nəhayət, Laçin yolunun bir tərəfli istifadəsi ilə bağlı olaraq, burada da hər şey aydındır və göz önündədir. Yaxşı məqam ondan ibarətdir ki, Laçin nəzarət keçiriş məntəqəsində keçidlər olan zaman o cümlədən sizin həmkarlarınız, media nümayəndələri onu deməli orada olurlar. Onlar bunu lentə alırlar, belə demək olarsa və bu barədə geniş ictimaiyyətə məlumat verilir və açıq şəkildə orada hər iki istiqamətdə hərəkətin olması da gündəlik əsasda göz qabağındadır. Ona görə bu iddianın da heç bir əsası yoxdur. Hörmətli cənab və xanım nazirlər, hörmətli media nümayəndələri, təəssüf ki, vaxtımız məhduddur. Bununla media konfransını ekranlaşdırırıq. Gəldiyiniz üçün təşəkkür edirik. Çox sağ olun.